Aziz değerli TikTok izleyicileri, YouTube izleyicileri, hal-hazırda Cəllabadın Alar kəndindeyim. Bura iştahlı suya gelmiştik. Yani məhlədən keçəndə dərhal şehitler adına olan bulaq məni cəlb etdi. Dərhal düşdüm. Şehitlerimizə bir hörmət olaraq, ruhları şad olsun deyə çəkiş edib paylaşmaq özümə borcluyum. Allah şehitlerimizə rəhmət eləsin. Şehidimiz Rəşad Qasımov sentyabr döyüşlərində şəhadətə yetişib dərhal çəkiliş etmək özümü borc bildim. Şəhidimiz Kərbəlayı Əkbər Azəroğlu, şəhidimiz Talih Zaroğlu, şəhidimiz baş leytenant Rauf Qərbxanoğlu, şəhidimiz baş leytenant Hüseynağaoğlu Bayramov, Ramin. Şehidimiz Bilal Noğruzoğlu Rızayı. Şehidimiz Şehriyar Salamettin oğlu. Şehidimiz Senan Dövlətoğlu. Ruhları şad olsun. Şehidin neysen? Şehidimiz Qasımov Rəşad Ənvəroğlu'nun böyük başa çatdığı ocaqdır. Yani bu vaxt gec olduğu için şehidimizin evine böyük başa çatdığı ocaqdır. Yox, evine girmirik ki bugün. Yani çəkiliş etmeye gecdir saat. Haradasa 11-12 işləyir. Ancaq hal-hazırda şəklini çəkib paylaşım etmeyi özümüzə borc bildik. İnşallah gəlib çəkiliş eləyəcək evində də. Sentyabrda da imkan olsa, yani vaxt edə bilsin, gəlib il dönümdə çəkiliş eləyib paylaşacaq. Allah şəhidlərimizi rəhmət eləsin. Şəhid ataların qarşısında baş əyirik. Şəhid anaların əllərini öpərək qarşısında baş əyirik. Allah qazilərimizə şəfa versin. Allah veteranlarımızə can sağlığı versin. Dediyim kimi, hal-hazırda alarda yox. Alarda iştahlı gəlmişdik. Məhlədə şəhidlərimizin adına olan birinci bulağı gördük, çəkiliş etdik. İndi də böyük başa çatdığı qardaşımızın ocağının yanında durmuşuq. Evinin qabağında yox. Şəkil çəkiliş edib paylaşırıq. İmkan edib gəlib evində də çəkiliş edəcək. Allah şəhidlərimizi rəhmət eləsin. Və bu ailə ilə də yaxından münasibətimiz olacaq, tanış olacaq. Allah can şəhidlərinin ailələrinə səbir versin.